Sonra deyək ki bu yolun təsiri nə mənədir? Və bu yolu da gəttilər təsizimlə zadə etdilər də, də Azərbaycanlıların öz istəyi ilə də əgər bu yolun adını qoymuşlar şəhid Kəlantəri. Həmin o da şəhid Kəlantəri də həmandı ki öz mərətdi, həm vətənimizdir. Onu da xopdur. Əziz qardaşım, köpək tamırı özü elə ə İsa Kəlantəri özü də o qədər bir alimin kişivarzidir. O da özü də fəzəni bülürük. Yəni bulara ki bularda bilmirlər. Cinədə bu qeyddir e, bizim özümüzə və ki bir mütalaata niyazlı ki amar rəqəm olsun. Hələ bu gül Azərbaycanda dəyərli, Farsıda dəyərli, Cirmanda dəyərli. Xoşdur. Neynə məq ola? Yəni qeyd axı məna ki xeyli xop. Orda ki Şirazı mən görürəm ki netdar ha və barha, barha onun şəkillər qabağa gətirirlər, prezantasiya, prezantasiyadan neon və prezentation verirlər, gətirirlər, bəhs edirlər, gətirirlər, yazırlar, müxtəlif yerlərə yazırlar, sağlamlıqla yazırlar. Axı, bilirsiniz, bu dünya deyirdi ki, ağlamayan uşağa süd yoxdur tərzisində də no. heçəsə gəlibdi. Bizə bu işi görməyəcək. Əvvəl-əgər özümüzdən biz çaq, ondan sonra özlərindən də intiqad eləyək. Biz vaxtı özümüz bir görməsək, populysellerlər özlərinə qarşı da bir şey eləmədi. Təşəkkür edirəm. Burada menda olarcı lazımi idi bir cavablar. Çox sağ olun. Bəli, çox təşəkkür edirik sayın professor. Çox lütf elədiniz. Çox gözəl bir geniş, ətraflı bir açıqlama idi Urmuğölü ilə bağlı. Günas TV adına ə, mən sizə çox-çox minnətdaram. Təşəkkür edirəm və həmmətənlərimiz yəqin ki 24 saat ərzində bir iki dəfə də bu proqramı seyr edəcəklər. Və Urmuğölün o faciənin ə həqiqətə uyğun olmasına o dərincə bir daha bu ə, açıqlamadan sonra ə, mütləq varacaqlar və bu təhlükəni hiss edəcəklər və ümid edirik ki, yəni bu təhlükəni önləmək üçün bütün güclərini, iradələrini, yəni bir millət olaraq, olaraq yəni səfərbər edib və dövlətdən bu ə, sizin sadaladığınız o yolları, həlli yolları inandırıcı tələb edəcəklər. Mən bir daha sizə çox sağol deyirəm. Əgər başqa bir sizin ə, bir əmriniz yoxsa biz proqramımıza keçəmuraq. Faqət bu nöqtə məsələdir ki, hər kəs istəyə indi elədirsə ayrı tərəfində də bunu zəbt eləyə və munu pirnova download eləyə və görsədə, hər kəsə də görsədə azaddı bu şü görüşsün. Heç də, şey də mənəm mənim mənim təqib lazımdan məcəbbədə yazısı yoxdur dəvər açıq bir aydın analizdir, təqdimatlardır və hər kəs bu şəkildə görsə, aparsın, göstərsin, standart adamımız yürüklə də, qəzirə də, hər kəs də göstərsə, mən də təşəkkür edərəm ki, bəlkə bir qədəm ola təv məsələnin həllinə. Mən sizə də təşəkkür edirəm. Təşəkkür edirəm ki, bu vaxtı qoydunuz mənim ixtiyarımda. Bu vəsilsə oldu ki, biz də öz həmvətənlərimizlə yaxından danışaq və bir bəhs eləyək. Mən daha ayrı bir arzım yoxdur. Yenə də təşəkkür edirəm sizdən də, Rauf Peydən də və Günəs bizdən. Çox sağ olun. Minnətdarım sayın professor Əziz və hörmətli həmvətənlər, Amerika universitetlərindən birində professor kimi fəaliyyət göstərən ə, tədqiqatçı alimimiz və biz bir daha kəndisinə öz minnətdarlığımızı bildiririk. Mən ə, sonda qeyd etmək istərdim ki, yadınızda olsa, bir neçə gün öncə sayın Əhmədbay Ovalınə verilmişində ə ərəb yəni xəliçə arabdan və ya xod ə ərəb körfəzindən su çəkmək istədilər Şirmana və bir neçə Simnan, Şirmana, bir neçə yerlərə falan. Yəni bu qədər ə, məclisdə bunu təsdiq elətdirdilər, büdcə ayırdılar. Bunun bəzi yerlərində əməli olaraq, yəni bunu ə, həyata keçirməyə başlayıblar. Bu qədər yəni ə, bunun üçün enerji sərf olur, bunun üçün dövlət büdcəsi sərf olunur və Urməgərlü burada göz qabağında məhv olur və böyük bir fəciə yaradır. Dövlət isə sadəcə bə həmvətənimizin biri çox gözəldir deyir, gəlir və millətə deyir ki, gedin, dua edin. Onlar bir böyük bir heyətlə bu qədər, yəni pul xərcləyirlər, dövlət pulun gəlirlər Urmiya səfərə və orada nə bilim ə projələr imzalanır, yollar təsdiqlənir, qərarlar çıxarılır, heç birisi də icra olmur. Sonda da deyirlər ki, millət əlini müsəllihə çıxsın, əlini güyrə qaldırsın və Allahdan yağış tələb eləsin ki, bəlkə o vurumjölü doldu. Yəni çox komik bir dövlət məmurdundan bir ifadələr. Onun üçün də bu məsələ artıq Sanrug bu məsələni beynalxalq təşkilatlara çıxartmaq lazımdır. Bəyəq adları çəkildi. Xüsusən UNESCOçu sayın professor buyurdu ki, onun tərəfindən bir park kimi, milli kimi qeydə alınub, vurmuya onun ətrafı bir göl olaraq və eləcə də indi təşəbbüslər Avropada başlayıb və biz rəica edərdik ki, elə sayın professorun özündən çünki imkanları var, tarım tanıdıqları təşkilatlar, çünki sahəsidir əvvəl ə, bu yerlərə müraciət eləsin, yəni hara ən azı müraciət etmək lazımdır, onun yollarını göstərsin. Hər halda bir alim kimi həm ə, ingilis dilində nə maharəti var və yollarda daha dəqiq yaxşı bilir. Ümid edirik ki, yəni bu vaxtda bu istiqamətdə əlindən gələnləri əsircəmiyəcək və bəlkə bu uğurmürlünün, yəni bu fəciəyənin qarşısını alısın. Çünki mən çox ə, insan yana yəni, təəssüf eləyir. Burda bayaqlar bir ə, göstərdi. Burada şəkilləri də bir şrimp var idi. Yəni bu e, meyqolar çü. Yəni bu xüsusi bir meyqodur. Yəni bu ayrı bir çünki hər bir dəniz heyvanında protein yoxdur. Yəni onun ətində protein olmur. Əgər bu şrimpdəki yəni 60% orada onun ətində e, protein var. Yəni bu Allahın bəxş etdiyi, nə bilim təbiətin bəxş etdiyi, adını hər nə qoyaq. Yəni bu Ə, nadir və dünyanın heç bir yerində tapılmayan bir canlı və heç də təsadüfi deyil ki deyəndə ki təkcə ilə Cənubi Azərbaycanın istiqlalliyətinin buducəsini Urmuqölüklə onun duzu ilə təmin olar eləmək olar bu mümkündür. Deməli burada həqiqətlər var. Və biz təsəvvür eləyək ki və onun qiymətini bayaq dedik ki bunların hardasa kilo, yəni dünya bazarında 1 kilo və yaxud 1 poundu 200 dollara satılıb. Yəni bular məhv olur. Bular aradan gedir. Urmuçölünü bu günlər biz nə qədər biz öyrəndik ki, bu Urmuçölünün içində, yəni bu gölünlə bərabər onun içində yaşayan nə qədər, nə dərəcədə insan həyatına yardım edən və orada canlı heyvanlar var. O qədər orada bitkilər mövcuddur və bunların hamısını biz bu günləri seyrettik, bu günləri şahid olduq. Bu gün öyrəndik ki, Urmuçölü doğrudan da yəni bəşəriyyət üçün çox önəmli daşıyan bir göldür və ə, bu məhv olmaqdadır. Bu böyük bir fəcizlik yaratmaqdadır. O yarpaqlar ki aman bu duz ki yağışla qarışır və bir növ asid tozudur və nəticədə hər, hər hansı bir yarpaqlara, ağaclara dəyirsə oranı biz gördük şəkilləri ki asid necə qapqarı edib, qaraltmışdı sabahları o hava ə, yəni surətində insanların, yəni bu hava kimi udacaq və bu insan orqanizmini ee mincur yəni mərrizliklərə düşər edəcək, mübtəla edəcək. Yəni bunlar böyük bir fəciətdir. Biz o zaman cərah bunları qəbul eləyətçi inanaq ki, bunları biz yaşayaq. Yəni başımız o daşa dəyə, ondan sonra deyək ki, bəli, doğrudan da bu elə beləymiş. Amma biz bu günləri ee yəni alimlərimiz bu təhlükəni, bu fəciəni görür və bunu deyir, açıqlayır və qalır bunun əngəllənməsi, bunun qarşısını alması millətimizə. Dövlətdən heç bir şey gözləməyin. Dövlət çünki siyasətidir. Bu sədlər ki vuruldursa, sədlərin ki qarşısı orada alınıb, o suların qarşısı kəsilib. Əmin olun, 100% əmin olun ki, hamısı dövlət siyasətidir və dövlətin qarşına qoyduğu məqsəddən bir elə Urumqölünü məhv etməsi, onu qurutmasıdır. Çünki bunlar bu hökumiyyətdə oturanlar and içmiş Azərbaycan əleyhinə, türkçülük əleyhinə ond içmiş insanlar adamlardır ki, hamısı da şovinist. İstər İranda olsun, istər xarici dəçlər olsun, hamısı türk adı gələndə, türk nəfəsi gələndə ona nifrət eləyirlər. Nifrət gözü ilə bu millətimizə bunlar baxırlar. Ona görə heç vaxt bunlar Urmugölün yenidən canlanmasında yardımçı olmayacaqlar. Amma görə ki, insanlarımız və götürə etiraz eləyə bu məsələni, yəni güclə, zorla bu haqqı-hüququ ala və beynəlxalq ictimaiyyəti ayağa qaldırmaq lazımdır ki, ta ə bunları bu məsələdən yəni bu təxribatlardan çəkindirək bir hökumət ki, bir dövlət ki, o öz rəsmi televizionunda misal gətirəndə İsrailin Fələstinə təcavüzü ilə bağlı və yaxud hücumu ilə bağlı, həmləsi ilə bağlı ifadələr, məsələn, buna bir torçı təzi ifadəsi işdədə, yəni türkləri bir yırtıcı bir heyvan kimi, canavar kimi, yəni vəhşi bir insan kimi qələmə vermək, yəni bunlar hara gedirlər, vəhşidirlər qırıldılar, dağıdılar, məhv elədilər. Amma biz bu vəhşilliyi nümunələrini biz görürük. Elə bu ən son nümunələri stadionlardadır. Tehran'da, Tehran stadionunda da olan deyilən şovarlar, verilən sövhüşlər, ədəbərkanlarını görürük və Təbrizdəkin də biz görürük ki, nə qədər mədəni və milli şovarlarla öz haqqlarını, hüquqlarını isteyib çıxış eləyirlər. Yəni bunların bir sözlə ə, bunlar nə qədər imkanları var, əllərində fürsət var. Azərbaycan türk torpağını məhv edəcəklər. Çünki gücləri o o şeyə ki, çatır ki, bu görünməzdird. Yəni millət bunu görə bilmir. Naməhsus bir şeydir, ona əl atırlar. Hər halda gəlib açıq ələni bir şəkildə o qədər də hər şeyi ağarda bilməzlər. Urmugöldə onlardan biridir. Urmugöldün üçün millətimiz gözü ilə görmür. Yəni bu hiss olunmur. Yəni bunu hiss etmi, et, etdirmirlər. Və yavaş-yavaş biz görürük ki, o dairə daralır və su məhv olmaqdadır, aradan getməkdədir. Aziz həmatələr, sabahkı veriliş Şəhid Əman'ın 2 illik dövümü ilə bağlı olacaq. Sayın Əhmədbəy Obalı və Salihbəy Kəmiranov hüquqşünas verilişdə iştirak edəcəklər. Birusi gün isə bazar günü ə, canlı veriliş yenə də yəni ə, traktor və İstiqlal oyunu canlı olaraq efirdə olacaq. Ə, biz əgər imkan olsa ə, vaxtında və zamanımızda əlimizə ə, özəm vətənlərimiz, yəni könüllərdən ibarət olan soydaşlarımızın çəkdigi video materiallar əlimizə çatsa, biz həmən gün, bu vaxtda da biz söhbət yəqin ki aparacağıq. Əks təqdirdə növbəti həftəyə biz o detalları saxlayacağıq. Mən hamınıza çox sağ ol deyirəm, təşəkkür edirəm. Bir şey də mən sağollaşmadan deyim ki, bəzən burada bir bir neçə amerikan dostlarımız var. Fursət eləndə, vaxt eləndə, günəş dibini onlar da internet vasitəsilə baxırlar. Olar həmişə mənə ümumiyyətlə Günastivdə stər gəlmiş qonaqlar çıxışı eləyənlərə bir iradələri var ki, siz həmişə verilişləri belə qaşqabaqla aparırsınız. Yəni belə gülər təbəssümlə, gülər üzlə ekranda olmursunuz. Musiqilərinizdə də bu var. Bunun nə də səbəbləri, filan bəhəmən. Mən də izah eləyirəm ki, belədir. Yəni bacardığım qədər ki, bizim ümumiyyətlə Yəni elə bir məsələlərdən danışırıq ki, həmin hamısı faciətdir. Ya insanlarımızı edam elirlər, ya insanlarımızı müxtəlif yollardan qətlə yetirirlər, ya suyumuzu qurudurlar, ya nə bilim çörəyimizi kəsirlər. Yəni bir sözlə elə bir şəraitdə, elə bir gündədir bu İran və İranda yaşayan bu məbdəbxt, yəni ordakı insanlar, yəni onlar fürsət tapıb bir gün olsun ki, təbəssümlə, gülər üzlə özlərini göstərsəsinlər. Məsəl üçün mən bir bu günləri bir faciədən söhbət eləyirik. Nə olsun? Bu yəni insan faciəsidir, təbiət faciəsidir. Necə gülək. Necə yəni bunu təbəssümlə bu 3 saat, 4 saat oturaq burada bu həftə biz söhbət eləyək. Yəni bu mənada bular da bu yolla açıqlayırıq ki, yəni bizim dərdimiz böyük dərddir. Yəni bu da bizim mentaldadır. Bu olmaz bir Bular özləri görsün bir nə bilim bir fəciəni də gülə-gülə deyirlər. Haralda bunların mentaliteti belədir. Bizdə belə deyil. Yəni hətta mənə izah elədim. Əgər biz oturub bir aparıcı kimi e, belə bir şey olsa, biz biz bir 1-2 tutalım şahid olub onun haqqında gülə-gülə danışsaq, təbəssümlə danışsaq, seyircilər yəni xoşlamazlar bu məsələləri. O baxımdan e, mən fürsət düşdü bunu da açıqlayım ki, doğrudan da durum vəziyyət yəni o qədər bizdə fəciəvidir ki, Əlbəttə yəni biz həmişə o qədər də fürsət tapıb yaxşı proqramlar, ürəy açan proqramlar, əyləndirici, yəni verilişlər, yəni efirə də biz verə bilmirik. Elə hər nə şeyəmən özüm şəxsən deyirəm ki, növbəti dəfə mütləq bir musiqiçini çağıraq, bir musiqi ilə bağlı söhbət eləyək. Gözəl, yəni bir əhval-ruhiyyə verəcək insanlarımıza. Amma problemlər, problemlər üstündə qalaq kimi qalandır və məcbur oluruq başqa sabahları fil çəkməs tutalım Amanın, Şahid Amanın il dövrü, ikinci il dövrü ilə bağlı olacaq. Bir qədər istəyirsən başqa günə bir pro, ə, yaxşı bir proqram nəzərdə tutaq görürsüz. Məsələn, bazar günü bir traktordan istiqlalındır, o biz bilmirik heç orda nə olacaq. Yəni o mənada nə, ümumiyyətlə yəni məcbur oluruq ki, həftənin günün mövzusu ilə bağlı cari, yəni bir məsələlərə toxunaq. Onun çörədə verilişlər də adətən belə alınır. Hər halda mən çox təşəkkür edirəm, çox sağ ol deyirəm. Bütün bizi seyreden, telefon açan və imkan tapıb danışmayanlar, telefon yani imkan tapıb edə bilməyənlər, eləcə də bütün seyircilər, harda öld dünyanın hər hansı bir ölkəsində, dünyanın dörd bucağında var idisə və bu verilişi izlədirsə mən hamsına çox sağ ol deyirəm, təşəkkür edirəm əziz vətənlər. Növbəti proqrama qədər, bərdəmiyə qədər hamınızı Allah'a tapşırıram. Sağ, salamat qalın, günəstivlə qalın.